Yanvarın 17-si 2016-cı il tarixində ailə həyatı qurmuşam. Elə adəti ilə gəlin köçmüşəm ata evindən. Yoldaşım Dövlət Sərhəd Xidmətində rəis əvəzi işləyir. Baş leytenant Abbas Əvəli Surxayoğlu. Ailə qurduğumuz müddətdə yoldaşım bir iki ay məndən yaxşı davranırdı. Münasibətimiz yaxşı idi. Amma sonra mənə qarşı dəyişməyə başladı. Üzr istəyirəm. Adekvat olmayan hərəkətlər elədi. Mənə təzyiq göstərməyə başladı. Bir sözlə məni saymırdı. Bir qadın olaraq məni saymırdı. Dediklerimi eşitmirdi, isteklerimi, taleplerimi yerine getirmirdi. Evliliği müddetinde 7 aylık hamile olmuşum. Hamileliği dövründe malice, muayenem kaydasında olunmayıp, yoldaşımdan xayiş tələb elədiyidəyse, sənə, mən hərbiçiyəm, onun cevabı ilə yüzləşmişəm, mən hərbiçiyəm, sənə yemək verim, yoxsa səni muayenələrə, malicələrə aparım, mənim maaşım azdır, sənə baxmağa gücüm çatmır. Üzr istəyirəm. Dəfələrlə evə işdən içkili vəziyyətdə gəlirdi. Mənə təzyiq göstərirdi, ağladırdı, incidirdi, əsəbləşdirirdi. İki canlı adamam da həssas olmuşam. Çox əsəbləşirdim, ağlayırdım. Ağlayanda isə deyirdi səsin başıma düşür, qoluma vururdu yumruqla. Qolumdakı kəsi yüzü ona görə oldu. Mən üzr istəyirəm. Bir dəfəli 140-dan qoluma kəsi yatdım. Nəyə görə? Zəng eləmişdim ona iş vaxtında. İş vaxtıydı. Zəng eləmişdim ki, Əli, su istirəm, evdə su yoxdur. Mənə gətirə bilərsən. Dedim, mən zastavanı atıb gələ bilmərəm, zastavanı qoyub gələ bilmərəm. Döz. Mən də dedim, dözə bilmirəm. Maşınlansan. Bir su nədir ki, bir boçka gətir onu mənə, 5 litrlik. Dedim, mən gələ bilmərəm, üzr istəyirəm. Qışqırdı, səsini tonun qaldırdı. Mən də ağladım, üzr istəyirəm. Özümdən çıxdım. Dedim, yaxşı, gətirmə. Nə qədər dözmək olar? Bir şey istəyirəm, həmişə bəhanə axtarırsan, bəhanə tapırsan. Qışqırdı, boy elədi, mən də üzr istəyirəm, qoluma xəsarət yetirdim. Üzr istəyirəm, həmişə elə olub ki, hər gün o işdən gec gəlirdi, hər gün. İş vaxtı saat 8-də bitirdi, amma gah gələr, gah reis orada olurdu, gah yoxlama olurdu. Səhərə yaxın da gəlib, çox gec də gəlib. Bilmirdim, bu haradaydı, işdə miydi, yoxsa haradasa kənarda. Elə gün olub ki, evdə acda qalmışam. 3 gündən 4 gündən qalan çörəyi yemişəm, kiflənmiş, kifatmış. Yəni o dərəcədə baxımsız qalmışam. Bu insan heç xaladelnik açıb baxmırdı ki, evdə yeməyə nə var, nə yox. İşdə qarnını doydurub gəlirdi, qıraqda bucaqda yeyirdi, restoranda mayorla yeyirdi, kafalarda rütbəli adamlarla oturub yeyib içirdi, amma iki canlı arvadı onun üstünə vecinə olmurdu. Üstünə incitdi də, vurdu da, təzyiq də göstərdi, qorxutdu da, ac da saxladı, tək də qoydu, baxımsız qaldım. Nə qaynanam, nə onun atası, nə anası bir dəfə də gəlmədilər yanıma, maraqlanmadılar. Hər şey bir qırağa, sən mənim yoldaşımsan. Sən maraqlana bilərdin. Nə olsun ki, işdəsən. İşdən gələndən sonra vaxtın olurdu. Qarnına çörək yeyə bilirsən. Oturub uzanıb televizora baxırdın. Heç olmasa onun bir saatini mənə ayırardın. Evladınız necə oluyordu? Evladım ayın 30-u doğuş oldu. 7 aylıq körpə gətirdim dünyaya, oğlan uşağı. Ayın 31-i onu gətirdiyi OMA'da xəstəxanasına Bakıya. Uşaq 6 sutka qalandan sonra vəfat elədi. Vəfat eləyəndən sonra uşağa diaqnoz qoyuldu ki, uşaq nədən ölüb? Üzr istəyirəm, 6-7 diaqnoz qoyuldu. Beyində qan sızma, mikroblar. Yəni, həkimlər dedi ki, sən baxımsız qalmışsan. Müalicən, müayinən olsaydı, sən bu həddə çatmazsın. Uşaq da normal vaxtında doğulardı. Sən anormal, üzr istəyirəm, hamiləliyin anormal keçib ki, uşaq da anormal doğuldu. Nə qədər diaqnoz qoydular, bunu mənim qaynanama da dedilər, qaynatama da, mənim yoldaşıma da, amma bunlar bunu başa düşmədi. Vurguladığınız kimi yoldaşım anamın bibisi oğludur. Hə, bibisi oğludur mənim qaynanamın. Mənim qaynanamın, valla inanırsınız, nişanlı dövründə, həri olan vaxt nişanlı dövründə mən bu insanı belə bilmirdim. Yəni, mənim atam da, anam da biz ona aldandıq. Bu insan özünü çox mülayim göstərirdi. Murad dayı, narahat olmayın, mənim xəyali gözlərim üstə ona elə yaxşı baxaram, elə şəraitdə yaşayacağıq ki, mən onu saçından bir tük əski olmasına icazə vermərəm, gözündən bir damla göz yaşının axmasına icazə vermərəm. Yəni o həddə o insan o dərəcədə danışırdı, bizi inandırırdı ki, nə mənim valideynlərim düşünməzdi ki, bu insan üzündə maska var. Yoldaşıma da deyirdi, yoldaşım özü də bezirdi, deyirdi, ay mama, bəsdir, qutar, imkan ver yaşayaq, ailə həyatını mən qurmuşam.
Mənə xoşdur, mənə qəbuldur. Bu qızın nə pis hərəkəti var? Ola bilər arada şıltaqlıq eləsin, ola bilər ağlasın. O da ki, vəziyyətimə görə ki, canlıydım. Mən əlidən yemək istəmişəm, başqa heç nə. İstəmişəm ki, müalicəm vaxtı-vaxtında olunsun. İstəmişəm müayinəm vaxtı-vaxtında olunsun. İstəmişəm evdə yeməyə bir şeyim olsun. Mən başqa, üzr istəyirəm, nə geyim, nə qızıl paltar, heç bir şey 7 ay ərzində mən ondan tələb eləməmişəm. Dövlət ona maaş verir, 614 manat. 614 manata 100 manat kirə pulu verirdik. Çünki biz kirayədə yaşayırdıq Zaqatala rayonunda. Kirayə işin qalmışıq. 100 manat ora verirdi. Üzr istəyirəm, 100 manat nə bilim, aparıb banka verirdi. Orada heç olmasa 300 manat qalmalı idi da. Bu bilmirəm hara xərc edirdi, nəyə xərc edirdi. Mənə pul çatmırdı. Mən nəsə istəyəndə deyirdi xəyalə. Ancaq yeməyə çatır, o da güclə çatdırıram. Kirayəşin qaldığımız yerdə Fatma xala var idi. Onda kladovka kimi bir yer vardı, orada kartof saxlayırdı da. Yeşiklərdə çoxlu kartof saxlayırdı. Üzüstəm elə həddə çatmışdım ki, arvad evdə olmayanda yeməyə heç nəyim yox idi. Gedib arvadın kartofunu oğurlamışam. Yəni o dərəcədə. Özü də bilirdi. Deyirdi ki, get arvaddan götür. Deyirəm, bəs sən niyə almırsan? Niyə mənə qarşı belə dəyişmisən? Əvvəl belə deyildin. Sən tamamilə dəyişmisən. Mən ona elə deyəndə deyirdi, sən də dəyişmisən. Deyirəm, mənim nəyim dəyişib? Mən yemək istəyirəm də, iki canlıyam. Mən yeməyim, təsəvvür elə, yaxşı, mən iki canlı olmayayım, istəmərəm. Yavan duz çörəyi də yeyərəm. Bilərəm ki, dövlət sənə azmayış verir, qanə olaram, tək ki biz mehriban olaq. Həmişə onu demişəm, amma mənim elədiklərimi, mənim atamın, anamın ona elədiklərini hər şey o yerə vurdu. Allahın bir sağ olun deyənə qədər demədi, üzr istəyirəm. Elə bir şərəfsizlik, tərbiyəsizlik göstərdi ki bizim ailəyə. Əsas səbəb, yenə də vurğuluyum, mənim qaynanamdır. Mən bildiyim qədər mənim qaynanamın müdaxilələri, mənim qaynanamın aldadıcı sözləri, şər atmaqları ki, hərə olan gündən mənim qaynanam məni istəmirdi. Hərə olan gündən, niyə bilmirəm. İstəmirdi, elə gəlməyi də istəmirdi, peşmanam deyirdi. Mənim valideynlərim soruşurdu, anam soruşurdu. Ay Sevinc bibi, niyə peşmansan? Murada görə, mənim atama görə, bilmirəm, mənim atam onlara yaxşılıqdan, hörmətdən başqa nə eləyib. Səbəb mənim atam idi. Çünki o stres halına düşmüşdüm. Mən o arvaddan üzr istəyirəm, o qadından qorxmağa başlamışdım. Yəni məni o dərəcəyə çatdırmışdı, vəziyyətimi də bilirdi. Bilirdi ki, mən iki canlıyam, bilirdi hamiləyəm. Yox, yenə də zəng gəlirdi, o qız belə, bu qız belə, boşayacağam. Yəni bir sözlə oğlunu beynini doldururdu. Çünki yenə də vurğulayıram, mənim yoldaşım nişanlı vaxtı elə bir adam deyildi. Yəni desəm əli, ürəyim bunu istir alıb gətirərdi. Pulu da olmasa cibində borc alardı, gətirərdi. Mənə qarşı çox səmimi idi, çox yaxşı idi. Bilmirəm, yenə də bəlkə anasının qulaq asdı belə oldu. Yoxsa bu insanın öz daxili belə imiş. Başqa bir səbəb də ola bilərdi. Yəni, var da, mən bildiyim qədər. Ona rütbə veriləndən sonra, 3-cü ulduz, baş leytenant rütbəsi, öz üstürən bir sözündən qudurdu. Çox öz üstürən ifadəmə görə qudurdu. Çox dəyişdi, 180 dərəcədə mənə qarşı dəyişdi bu insan. Zəng edirdim, zəng elədikdə də deyirdi, zəng eləmə mənə, iş vaxtı mənə zəng vurma. Deyirdim, niyə? Mən əsəbi oluram, mən burada bilmirəm, başımı vurum divara, bilmirəm, əsgərləri döyüm, üzr istəyirəm, əsgər döymələri də var, əsgərləri də döyüb bu insan. Yəni, evə gəlib mənə də əl qaldırırdı. Deyirdim, əli mən əsgər deyiləm, mən sən həyat yoldaşınam, onları vura bilərsən, sən mənə niyə əl qaldırırsan? Nəsə, səhv hərəkətim olsa, sənə qarşı təhqir sözü, təhqir işlətsəm, nəsə, artıq bir söz desəm, artıq bir hərəkət eləsəm, hə, başa düşərəm. Amma iki canlıyam, sən mənə qarşı əli niyə qaldırırsan və niyə mənə əsəbləşirsən? Mən səndən nə istəyirəm ki? Deyirəm, yanımda ol, darıxıram. İş vaxtı bitdi, gəl evə. Sən gəlmirdin üstürəm. Gedirdi orada, burada otururdu, pivə içirdi, içkili gəlirdi, yiyib içirdi. Bir sözlə vecinə almırdı da, elə bir ki, üstürəm, evdə mən yoxam. Yəni bu insan o dərəcədə dəyişdi ki, rütbə alandan sonra tam dəyişdi. Başladı üstürəm başını dik qaldırıb, qarnını qabağa verib gəzməyə. Mən rəisəm, zastavan rəisi mənəm, mən baş leytenant rütbəsi aldım. Deyirəm, nə olsun? Yoldan zəng elədi, üstürəm, yoldan yox, mənə zəng elədi səhər tezdən. Zəng elədi ki, xəyələ olub, başımıza gəlib belə bir iş, eybi yoxdur. Həyatda hər şey olur, sən ağlama, heç də pis olma. Mən sənin dalınca gəlirəm Bakıya. Soruşdum, nə vaxt gəlirsən? Dedi, ya axşam, ya bugün axşam, ya da ayın 7-si səhər tezdən. Dedim, yaxşı, mən səni gözləyəcəm. Baxdıram, evdəkilərə də deyirəm, elə sevindim, inanırsınız, elə sevindim ki, dedim, anam atama da deyirəm ki, əli gəlir. Mən hər şeyi yığıram, gedib işlərimi götürək, çünki anası mənə evə qoymurdu. Mən 31-dən atam gilin evindəyəm, anası mənə evə qoymurdu, qapını üzümə bağladı, gəlmə. Mən evə gəlmə dedi, qoymadı, ged Atangildə qal, istəyir səni qəbul eləsin, istəyir çöldə qal, istəyir Atangildə. Yoldaşıma da demişdim, dedi, mən gələrəm, atamla, anamla danışaram, deyir, lap məni başa düşməsələr,
Paltarları yığarıq, çıxıb gedərik qaldığımız yerə, yəni Zaqatala rayonuna. Harada qalırdıq kirayəşin, gedib orada da qalarıq. Hər kəsdən, hər şeydən uzaq. Üzüstürəm. 6-sı, elə sentyabrın 6-sı, axşam bu yolda gələ-gələ Bakıya mənə mesaj yazırdı. Xəyələ, mən alınmır, boşanacağıq, boşanıram səndən. Atam da, anam da səni qəbul eləmir, səni istəmirlər. Boşanırıq, atava da, sənə də, sənin ailənə də nifrət edirəm, səndən irgənirəm. Yəni, məni bu vəziyyətimdə, mənim bu ağır çətin vəziyyətimdə, ağır anımda mənə bu sözləri yazdı, üzüstürəm. Özünüz, yəqin məni bir xanım olaraq başa düşərsiniz. Nə dərəcəyə, nə həddə çatdım ki, mən bütün SMS-ləri sildim, qorxdum ki, atam, anam gülər. Gəldi Bakıya, anasının atasına qulaq astı, getdi onlara, attı məni çöllərə üzüstürəm. Bir sözlə məni çöllərə attı bu insan. Dedi, get, istəyirsən, atan səni qəbul eləsin. Eləmirsə, qal çöllərdə. Üstürəm, bir sözünə dedi, get, nə istəyirsən? İstəyirsən, öl, istəyirsən, yaşa. Bundan sonra sən mənə lazım deyirsən. Sənin ailən də mənə yaxın durmasın, zəngi də eləmə. Mən nə qədər zəng elədim, nə qədər də mesajlarda yalvardım, bəlkə də özü saxlayar onları. Qurban olun, ailəni dağıtma, nəyə görə sən belə eləyirsən? Üz üstürəm, ən alçaldıcı vəziyyətə saldım özümü, yalvara-yalvara qaldım. Mən neyin yerəm, Əli? Sonra birdən deyim, özümə dedim ki, dayan xəyələ. Hər şey öz atama anama danışdım. Üz üstürəm, indi elə vəziyyətdəyəm ki, mən başa aşağıyam atamın qarşısında anamdan. Çünki bu insan mənim başıma aşağı elədi. Mən onu sadəcə qanunla cəzalandırmasını istəyirəm. Ona təzəcə verilən baş leytinant rütbəsi onun əlindən alınsın. Çünki o rütbəni doğrulda bilmədi. Bir zabit olaraq o 7 ay qurduğu ailəni dağıtdı və o rütbəsinə sadiq olmadı. O rütbəni doğrulda bilmədi.